Müxtəlif sahələrin inkişafı üçün vergi güzəştlərinin çeşidinin artırılmasına necə baxırsınız? Məsələn, kitabın idxalına qoyulan verginin götürülməsinə. Bu günləri Azərbaycanın vergi məcəlləsində, vergi qanunvericiliyində əhali üçün nəzərdə tutulan güzəşt və imtiyazların xüsusi çəkisi təxminən yığılan vergilərin 30% qədərdir. Əgər nəzərə alsaq ki, vergi yığımı 5,6 milyard manatdır, İndi görün, onun 30% nə qədərdir. Bütün əhaliyə verilən güzəşlərin xüsusi çəkisi bu qədərdir. Və müxtəlif sahələrdə bəzi sahələr var ki, ümumiyyətlə vergidən tamam azaddır. Təkcə torpaq vergisindən başqa kənd təsərrüfatı uzun illərdir. Bütövlükdə bütün vergilərdən azaddır, təkcə torpaq vergisindən. Bank sistemində, digər sahələrdə çox böyük güzəşlər var. Bəzi hallarda bizim əhalimizin mentalitetinin, psixologiyasının nəzərə alınmasına uyğun olaraq bir çox güzəş və imtiyazlar var. Misal üçün, bütün dünyada vərəsəlikdən qalan əmlakdan çox yüksək səviyyədə vergilər var. Hı-hı. Amma Azərbaycan da biz axı millət olaraq altruistik. Yəni, əldə etdiyimiz nəyimiz varsa, bir deyirik ki, biraz da uşaqlara qalsın. Və o da bizim vergi məcəlləsinin hazırlanması zamanı ulu öndərimiz Heydər Əliyev tərəfindən bilavə göstəriş ilə o əmlakın vergidən azad olunması müddəası vergi məcəlləsində təsbit olunub. Və yaxud əhalinin malik olduğu yaşayış yerlərinin müəyyən bir hədd var ki, ondan aşağı olanlar ümumiyyətlə vergidən azaddır. Və s. bu cür güzəş və imtiyazlar bütün vergi, Azərbaycanın vergi məcəlləsi çərçivəsində tətbiq olunan 9 verginin hər birində var. Amma mütəxəssis kimi mən bütövlükdə güzəş və imtiyazların minimuma yendirilməsinin tərəfdarıyam. Çünki istənilən güzəş və imtiyaz vergi ödəyiciləri arasında diskriminasiya yaradır. Və vergi məcəlləsinin əsas prinsiplərindən biri isə vergi ödəyiciləri arasında diskriminasiya yol verilməməsidir. Çünki istənilən halda bir güzəş və imtiyaz olan yerdə bir vergi ödəyicisi onun hüququnun olmaması şərti ilə o güzəş və imtiyazların altına girə bilər. Ondan istifadə edə bilər. Çünki vergidən yayınma üçün müəyyən bir imkan yaranır. Digər tərəfdən də bir vergi ödəyicisi öz biznesini quranda başqa vergi ödəyicisi qarşısında müəyyən bir üstünlük qazanır. Əgər ona güzəş varsa, bu da yol verilməzdir. İndi Akif müəllim, bu gün o varsa, qanun bunu təsbit eləyirsə, təbii aydın məsələdir ki, vergi orqanı, vergi güzəştlərinin maksimum yox, minimum olmasını istəyəcək, normaldır. Demək istəyirəm ki, bir mütəxəssis kimi, sizin fikriniz necədir? Əgər söhbət bunun minimuma endirilməsindən gedərsə də belə, reallığımızı nəzərə alaraq o minimumun daha çox hansı sahələrə aid olunması sizcə düzgün olardı? Mən belə fikirləşirəm ki, bir mütəxəssis kimi zaman-zaman verilən güzəş və imtiyazların monitorinq aparılmalıdır. Elə hallar var ki, əvvəllər, misal üçün, müstəqilliyimizin ilk dövrlərində, iqtisadiyyatımızın hələ zəif olduğu dövrlərdə formalaşmadığı və o bazar iqtisadiyyatının prinsipləri, mülkiyyət münasibətləri formalaşması zəif olduğu dövrlərdə bu və ya güzəşlərə ehtiyac var idi. Amma artıq cənab prezident İlham Əliyev də elan etdiyi kimi Azərbaycan iqtisadiyyatında keçid dövrü başa çatdı. Yeni bir inkişaf mərhələsinə, bilik iqtisadiyyatına, innovasiya iqtisadiyyatına keçilməsi ilə bağlı artıq böyük zərurət, böyük hazırlıq işləri və şərait yaranıb. Bu dövrdə 2000-ci ildə və s. ondan əvvəlki dövrlərdə tətbiq olunan güzəş və imtiyazların bugün mövcud olmasına bəyəm ehtiyac varmı? Sözsüz ki, ola bilsin ki, yeni bir güzəş və imtiyazlar sisteminin formalaşmasına ehtiyac var. Yəni, ola bilsin ki, bilik iqtisadiyyatının formalaşması ilə bağlı, yeni innovativ metodların işlənib hazırlanması ilə bağlı ola bilsin ki, dünyada mövcud olan texnoparkların yaradılması, biznes inkubatorlarının yaradılması, iqtisadi xüsusi zonaların yaradılması və s. ilə bağlı gələcəkdə də güzəş və imtiyazlar verilə bilər. Bu, əgər Azərbaycan dövlətinin, Azərbaycan iqtisadi sisteminin, Azərbaycanın iqtisadi potensialının qeyri-dövlət sektorunun inkişafı ilə bağlıdırsa, sözsüz ki, olacaq da və bu sahədə addımlar atılacaq. Amma ümumiyyətlə,
konkret olaraq bu sahənin bugün güzəştə ehtiyacı var, yoxdur və bunu güzəş verilməlidir. Bu işlənib hazırlanmalıdır, iqtisadi cəhətdən təhlil olunmalıdır və qiymətləndirilməlidir. Yalnız bundan sonra o güzəş və imtiyazların verilməsi haqqında qərar qəbul oluna bilər.